Dünyada koronavirus daşıyıcılarının sayı 150.084 nəfərə çatıb. İnfeksiya indiyədək 149 ölkədə qeydə alınıb. Koronavirus ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Dünyada koronavirus infeksiyasından indiyədək 5.617 nəfər ölüb. Sağlanların sayı isə 73.731 nəfərdir. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11-də infeksiyanın adını COVID-18 qoyub. Martın 11-də isə koronavirus pandemiyası elan edilib.